Hey, bax, bu dəqiqə Türkanda bu qiymətə torpaq tapmaq bilirsən nə deməkdir? Elə bil ki, küp tapırsan, qazırsan küp çıxır da, içi dolu qızıl yəni. Həqiqətən də belə sensasiya qiymətə əla. Yəni bu dəqiqə bazarda bu qiymətə torpaq yoxdur. 10 sot torpağımız çıxıb satışa 40 min manata və 5-5 də satıla bilər. Bölgü olunur bir ay ərzində uzağı da, yəni 15 gün, 16 gün ərzində və 5 sotun sənədi çıxır, keçir sizin adınıza notariusda. Yəni notariusda asan xidmətlər fərqi yoxdur. Tam kupça mülkiyyət, xüsusi mülkiyyət, yəni yaşayış məntəqələrinin torpaqları yatırım eləmək istəyənlər gəlib burada yatırım eləyə bilər. Burada neçə dənə torpaqlar olub ki, biz satmışıq, elə hamı alıb yatırım eləyib özü üçün. Dediyim kimi qiymətini də qeyd elədim. 40 min manata 10 sotu bir yerdə ala bilərsiniz və yaxud da 5 sot 5 sot da ala bilərsiniz. Qiymət dəyişmir. Yəni 10 da alanda dəyişmir, 5 də alanda, 5 alanda olur 20 min, 10 alanda olur 40 min manat əziz müştərilər. Kim istəyirsə konum ata bilərəm. Qarşıdakı evləri filan hamısını göstər. Görsünlər. Bax burada A-frame də tikiblər təzə. Sol tərəfdə A-frame də göstər görsünlər. Hamısı bağ evləri. Düz arxamızda da bir dənə bağ evi var. Göstər görsünlər. Yeni ərazidir, yeni məhəllələrdir. Və tam sənədli, kupçalı bu torpağımızı kim istəyirsə, əlaqə nömrəmiz səhifənin başlığında var. Zəng eləyin, WhatsApp-dan yazın. Konum göndərir inşallah, yerinə də baxa bilərsiniz. Buyurun, bu torpağımız sizin olsun. Hələlik.